Xudadad bəy Məlik Aslanovun Demokratik Cumhuriyyətin Yollar Nazirinin həyat yolu Şuşadan başlamışdı. O, 1879-cu ilin aprelində Şuşanın Tux kəndində doğulmuşdu. Şuşa Realni məktəbini bitirdikdən sonra Peterburq Yol Mühəndisliyi İnstitutuna qəbul olmuş, buranı birinci dərəcəli diplomla başa vurmuşdu. 1901-1904-cü illərdə Rusiya Sosial Demokrat Fəhlə Partiyasının Peterburq Komitəsində çalışan Xudadad bəy bir müddətdən sonra partiya sıralarını tərk edir. Demokratik Cumhuriyyətin Yollar Naziri vəzifəsində olanda da o nə müsavatda, nə qeyri bir partiyada təmsil olunur, bir tərəf qalır. Cumhuriyyət hökumətinin qərarı ilə 1918-ci il iyulun 1-dən ölkə ərazisindəki bütün dəmir yol xətləri müstəqil Azərbaycanın dəmir yoluna çevrilmişdi. Dəmir yol idarəsi yaradılmışdı. Bu dövrdə Azərbaycan dəmir yollarının ümumi uzunluğu 954,2 kilometr idi. Az sonra Yollar Nazirliyi yaradıldı. Nazir vəzifəsini isə bütün hökumət kabinetlərində Xudadad bəy Məlik Aslanov icra etdi. O, Cumhuriyyətin birinci və ikinci hökumət kabinetlərində yollar və poçt teleqraf naziri, üçüncü, dördüncü və beşinci kabinetlərində yollar naziri, beşinci hökumət kabinetində 1920-ci il fevralın 18-inədək müvəqqəti olaraq həm də ticarət, sənaye və ərzaq nazirinin səlahiyyətlərini icra etmişdi. Məhz onun nazirliyi dövründə və onun təşəbbüsü ilə Bakıda dərslərin ana dilində keçirildiyi İlk dəmir yolu nəqliyyatı məktəbi açılıb. Maraqlıdır ki, Xudadad bəyin fəaliyyəti bununla bitmir. 1919-cu ilin aprelində Latın əlifbasına keçmək üçün yaradılan xüsusi komissiyaya rəhbərlik etməyi də Nazirlər Şurası məhz ona tapşırmışdı. Komissiya o zaman Azərbaycan parlamentinə layihə də təqdim etmişdi, lakin onun müzakirəsi yarımçıq qalmışdı. Beləliklə, o dövrdə Məlik Aslanovun rəhbərlik etdiyi nazirliyin xətti ilə görülən işlər tarixin yaddaşında bu cür qalıb. 1919-cu ilin iyulun 15-dən Bakı-Batum istiqamətində 4 cüt qatarın, ilin sonunda isə Bakı-Port-Petrovsk istiqamətində də ciddi qrafik üzrə gündə 4 cüt qatarın hərəkəti təmin edildi. 1918-ci il oktyabrın 30-da Bakı Ticarət Limanı İdarəsinin fəaliyyəti bərpa olundu. Ticarət gəmləri ilə Bakı-Mahaçqala, Salyan-Lənkəran limanları arasında sərnişin və yük daşınması təşkil edildi. Hökumətin ciddi səyləri və Nazirliyin gərgin zəhməti nəticəsində 1919-cu ildə Bakı-Batum neft kəməri də bərpa edilib istifadəyə verildi. 18-ci ilin avqust ayında İngiliz qoşunları Azərbaycandan çıxdıqdan sonra Bakı limanı və ticarət donanması da Cumhuriyyət hökumətinin sərəncamına keçdi. Ölkənin ticarət gəmiləri Azərbaycan Xalq Cumhuriyyətinin bayrağı altında üzməyə başladılar. Lakin onun görəcəyi işlər hələ qarşıdaydı. 1920-ci ilin aprel işğalı bu planları yarımçıq qoydu. Düzdür, onu Sovet hakimiyyəti illərində yenə də məsul vəzifələrdə görürük. Dövlət tikinti komitəsində şöbə müdürü, komitə sədri və s. Amma 30-cu illərin repressiya kapusu çoxları kimi Xudadad bəyin də baş üzərində dolanırdı. 1934-cü ilin avqustunda onu həbs edirlər. Məlik Aslanova Trotskiçi, əks inqilabçı, millətçi və daha hansı damğalar vurmamışdılar. Həbs düşərgəsində amansız işgəncələr, ağrı acılar onu həm mənəvi, həm də fiziki cəhətdən məhv edirdi. O, bu işgəncələrə cəmi bir il dözə bildi. 1935-ci il iyulun 23-də Xudadad bəy Məlik Aslanov elə həbs düşərgəsindəcə dünyasını dəyişdi.